Rusiya prezidenti Vladimir Putin 5-ci dəfə prezident kimi and içib və bununla da rəsmi olaraq 6 illik müddətə Rusiya prezidenti vəzifəsinin icrasına başlayıb. 2600 qonağın iştirak etdiyi and içmə mərasimində Vladimir Putin bildirib ki, Moskva qərb ölkələri ilə dialoqdan imtina etmir. Biz Rusiyanı etibarlı və vicdanlı tərəfdaş kimi görən bütün ölkələrlə yaxşı münasibətlərin möhkəmləndirilməsinə açıq olmuşuq və olacağıq. Qərb dövlətləri ilə dialoqdan imtina etmirik deyə Rusiya prezidenti qeyd edib. Vurğulayıb ki, Qərb ölkələri Rusiya əleyhinə aqressiv siyasəti davam etdirməklə, Moskva ilə əməkdaşlığı inkişaf etdirmək yollarını tapmaq arasında seçim etməli olacaq. Qərblə strateji təhlükəsizlik üzrə dialoq yalnız bərabər şərtlərlə, qarşılıqlı maraqlara hörmətlə yanaşmaqla mümkündür. Bu arada Putin hökumətin istefasını qəbul edib, bildirilir ki, istefa verən Rusiya hökuməti yeni Nazirlər Kabineti formalaşana qədər fəaliyyətini davam etdirməlidir.